Əziz dostlar, beləliklə, yubanmadan tezliklə yer ayırırıq Mirvaleh Musayevə. Onu dinləyirik sevə-sevə. Necə deyərlər, Mirvaleh bizə eləsin valeh. Alqışlayaq mı Mirvalehi? Bəli, bizim peşəkar qarmon ifaçımız Nofəl Verdiyevin istəyindən, onun dəstəyindən bugün səhnədə olan gənc peşəkar ifaçımızı dinləyirik. Mirvalehə uğurlar. Thank you.
Bye.
Təşəkkür edirik. Bəli, səslənən musiqilər musiqiçi toylarının ən vacib elementidir. Sizin alqışlarınız bu ifanın ekvalentidir. Verirsiniz mi ekvalentimizi?